لله الحمد لله الحمد لله الذي أرسل رسوله بالهدى ودين الحق ليظهره على الدين كله وكفى بالله وكيلا أحمده سبحانه وتعالى إقرارا به وتوحيدا أما بعد en birinci kardeşimizi tebrik ediyorum. Barakallahu leke ve bareke aleyke ve cema beynekuma fi hayr. Allah size hem şey hayr üzerinde eylesin. Ve valideynlerini tebrik ediyorum. Allah hayırlı, bereketli evliliği eylesin. Salih evlatlar nasip eylesin. Ve hem bu dünyada hem ahirette birlikte hamımızı hoşbaxt eylesin deyirəm. Sonra ve aile hayatı hakkında hemşe danışırız. Ama bakıram ki bu mövzu hemşe yani çok danışılmalı mövzulardan. Çünkü bu problemler yaşanır. Nesel tabi ki dünyada giden neler varsa da axı təsirlər çok edilir. Ve aile hayatının möhkəm olması cəmiyyətin möhkəm olmasıdır. Bunu hamı bilməlidir. Eğerleri evler islah olubsa, yaxşıdırsa, cəmiyyət də yaxşı olacaqdır. Yani her bir fərd, adam, çıxan həmin ailədən çıxır, bir evdən çıxır. Her bir nəfər, bir adam, bir evdən çıxır. Ya həmin evler yaxşı olarsa, cəmiyyət arasında çıxan insanlar da, evladlar da, kız, oğlan yaxşı olar, fərqi yoxdur. Və ora xarab olarsa, oradan çıxan lar da xarab olar və cəmiyyəti də xarab eləyərlər. Ona görə də evlilik məsələsi çox ciddi məsələlərdəndir. Və yan keçmək olmaz, keçmişdi və yaxud da o boş-boş şeylər var ki, insanları, qadın haqları, nə bilim, nə. Bunlar hamısı bu ailələrin dağıtmaq üçün olan bir şeylərdir. Nə üçün? Çünki ümumiyyətlə kafirlər dünyada yaşamanda fikirləşirlər, yemək çatmaz, su çatmaz, o birisi çatmaz. Elə bil ki, bunlar neyisə icad edir, bunlar çıxardırlar suyu, yeməyi. Əlbəttə ki, Allah Teala insanı yaradanda, ananın bətnində olanda onun rüzusunu yazır. Və hatta deyir ki, biz sizi, yəni valideynləri, ona görə, onlara görə rüzuləndirik. Sizin də rüzunuzu yanına biz veririk. Sizin də ruzunuzu biz veririk. Nəinki dərdin çəkirsən ki, dünyaya gələn uşaq və o vaxtı ərəblər dünyaya gələn uşağı, qız uşaqlarını öldürürdü. Amma indi dünyaya heç gəlmiş, görməmişləri öldürürlər qorxudan. Yəni, bunlar təhlükəli şeylərdir. Yəni, qadın zəifdir, qadını hər cürə sözlərlə ağladırlar ki, yəni, sənin haqqın belə, hüququn belə. Amma əslində baxsan, görsən ki, ən çox haqqı tapdalanan, ən çox zəlil olan qadın o qadındır ki, bu fitnələrə uyurdu. Və həmçinin kişilər də. Və görürsünüz ki, çox inkişaf eləmiş ölkələrdə artıq deyir, evlənmək nəyə lazımdır? Yəni, evliliyə bir naxır kimi baxırlar, mal sürüsü kimi. Yəni, ha vaxt istəsən, şəhvətli öldürsən və səlam, sənin məli, başqa şeyə ehtiyac yoxdur. Hələ deyil, Allah xan talı insanlarla heyvan arasında fərq görür. Yaradılışlara da baxın, nə dərdir, məsələn, yaradılışlara, məxluqata baxın, insana baxın. İnsan övladı yeryüzünün əşrəfidir və Allah talı onu gözəl biçimdə yaradır. Və həmçini, Rasulullah sallallahu aleyhi ve sellem hədis-i şərifində buyurur ki, iblis taxtacın qurur suyun üzərində və bir-bir çağırır, hansıları ki, göndərib fitnə fəsad törətməyə, nələr eləyibsə, çağırır, görəksən, nə eləmirsən, şər əmər. Gəlir biri, deyir ki, mən belə eləmişsən, deyir, sən heç nə eləməmsən. Gəlir o birisi, deyir, mən belə filan eləmişəm, deyir, sən də heç nə eləməmsən. Və bu cür gəlir biri, deyir ki, mən ailəni dağıtmışam, deyir, ən gözəl işi sən görmüşsən, ən gözəl işi sən görmüşsən. Və gördüyümüz kimi, iblisin yolunu gidənlər də bu cür eləyirlər. Yəni, ailə yaşamalıdır, ailə dolanmalıdır, ailə inkişaf eləməlidir, ailə çoxalmalıdır. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, nəyə görə deyir, evlənməyin səbəbləri var. Ən birincisi, rahatlıq, sonra nəslin çoxalması və müsəlmanların çoxalması yer üzərində elə bil ki, çirkin bir suyun, bir şeyin üzərinə təmiz su töküldü, o yuvulub gedən kimi müsəlmanlar da
Yani yer üzerinde bu cürmü, hadi hak adaleti, doğru düzgünlüğü, temizliği, paklığı, yemeğinden tutmuş, giyinmeyinden tutmuş, oturuşundan tutmuş, duruşundan tutmuş ve her şeyle kimi baksan görersen ki müsəlmanlarda xeyir vardır. Ve ona göre de evlilik meselesi ciddi meselelerdendir. Ve her birinin de hakkı var birbirinin boynunda. Ve ne kadar ki hayatta Allah Teala müxtəlif yaradıb, özlerinin her hansının fikri var. Yani kadın kadın kimi yaranıb, kişi kimi. Eyni deyirlər. Eyni fikirdə də deyirlər. Və insan övladının canında var ki, ixtilaf eləsin. Yani münaqişə eləsin. Bu insan övladının hamısında var. Amma o ailədə gözəl təqva olarsa, o ailədə Allahdan qorxu olarsa, o ailədə Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin sünnəsini buyurduqlarını yaşayarlarsa, əlbəttə ki, bu ixtilaflar nə olar? Olmaz. Və həll olunar. Əlbəttə ki, çox gözəl. Allahdan qorxu birinci, ondan sonra tövsiyə, gözəl nəsiyyətlər, cənnət qazanmaq və savab qazanmaq, səbirli olmaq, hikmətli olmaq və bu cür mühdələrlə görürsən ki, ailədə olan problemlər nə olur? Həll olur. Və ona görə də, yəni əlbəttə ki, ailənin də mütləq yəni bunlarla. Və ikinci, odur ki, ailəni gerek haramlardan uzaqlaşdırasan, yəni haram yedizdirməyəsən və haram işlər görməyəsən, günahlar görməyəsən, onlar mütləq təsir edir. Sələflərimizdən gəlir ki, mən bir günah eləyəndə həmən deyir, onu deyir, ya malımda görürdüm, ya da zövcəmdə görürdüm deyir. Və alimlər deyir ki, onlar o qədər günahı tərk eləmişlər ki, günah eləmirdilər. Və hətta bir şey eləyəndə, nəsə əgər əksili eləyəndə bir şey həmən görürdülər ki, bunu elədilər, bu buna görədir. Amma indi qarışırdı, o qədər haram gedir ki, heç bilmir nə gəlir. Sonra da deyir, bəla hardan gəlir. Və bunlar təhlükəlidir. Və bunlar təhlükəlidir. Ona görə Allah subhanahu teala'nın buyurduqların yerinə gətirmək lazımdır. Doğru dürüst olmaq lazımdır. Ailədə də hər biri öz yerini bilməlidir. Və Allahdan qorxmalıdır. Və əgərləri artıq olarsa, artıq günahlar nəyini təsir edir. Və həmçinin, və məli, əgər haqqına girərsə hansısa hansının hər bir məsələdə onu yəni bacardığı qədər təmin etməlidir. Bacardığı qədər yerinə yetirilməlidir ki, hər bir məsələ ki, orada yəni incilik olmasın, orada artıq başqa fikirlər olmasın. Bacardıqca ailəni gözəl şəkildə bu cürmü yola vermək lazımdır. Və ailə xeyirli bir şeydir və Allah Teala'dan da qardaşımıza, balamıza bu ailənin xeyirli olmasını istəyirəm ki, Allah onun üçün xeyirli, bərəkətli eləsin və Allah Teala onları həmişə bir yerdə xeyir üzərində, bərəkət üzərində eləsin, salih övladlar nəsib eləsin və Allah Teala valideynlərini də təbrik edirəm, Allah üçün də xeyirli, mübarəkdir. Və həmçinin bütün qardaşlarımıza can sağlığı, Allah razı olsun. Barakallahu fikum. Salamu aleykum və rahmatullah.